إن الحمد لله نحمده ونستعينه ونستغفره، ونعوذ بالله من شرور أنفسنا، ومن أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له، ونشهد أن محمدا عبده ورسوله، أما بعد الواجز كتاب أخما ودوام التريك القنوت في البتر صندوق قنوت ماك. عن الحسن بن علي قال علمني رسول الله صلى الله عليه وسلم كلمات أقولهن في الوتر اللهم اهدني فيمن هديت وعافني فيمن عافيت وتولني فيمن توليت وبارك لي فيما أعطيت وقني شر ما قضيت فإنك تقضي ولا يقضى عليك وإنه لا يذل من واليت تبارك ربنا وتعاليت حسن بن علي رضي الله عنه ديرك في غنبر صلى الله عليه وسلم Mənə Fitrədə demək üçün sözlər öyrətmişdir. İndi oxuduğumuz bu sözlər mənası isə Allahum mənə də hidayət ver necəki başqalarına hidayət vermisən. Bütün pisliklərdən xilas et necəki başqalarını xilas etmisən. Mənə qayğıkeşlik et necəki başqalarına qayğıkeşsən, verdiyini mənim üçün bərəkətli etsən, qərarının şərindən sənə sığınıram. Şübhəsiz Yalnız sən hökm verənsən və ve hökm edilməzsən. Həqiqətən sən kimi dost seçsən, o hörmətdən düşməz. Kimi düşmən seçsən, o əsla bəyənilməz. Ey Rəbbimiz, sən mübarək və ucasan. Bu sünnətu fi hadal qunut an yekuna qabla ruku'i. Li hadisi Ubay ibn Ka'b an Rasulullah sallallahu alayhi ve sellem qana fi l-vutri qabla ruku'i. Sünnəyə görə qunut duası rükudan öncə olmalıdır. Ubey ibn Ka'b Ka radiyallahu hadisində deyilir ki, Peyğəmbər sallallahu alayhi və sallam vitr namazında qunutu rükudan öncə etdi. Wala yushra'u al-qunut fil-fariidati illa fil-nazilati wala yakhussu bihi salatan duna salatin. Adi halda fərz namazlarda qunut duası etmək olmaz. Bunu yalnız bəla üz verdikdə etmək olar. Bunun üçün hansısa e, fərz namazını xüsusləşdirmək olmaz. İstənilən fərz namazında qunut etmək olar. Ve yəcəaluhu bə'dən rükui. An Əbi Hureyrətə radiyallahu anhu ənə Rasulullah sallallahu aleyhi və səlləmə kənə əzə əradə ən yedrvə alə əhədin əv yedrvə li əhədin qanətə bə'dən rükui. Bu halda qunut rükudan sonra edilir. Abu Hurere radhiyallahu anhu der ki Peygamber sallallahu aleyhi ve sellem kiməsə qarşı xeyirli və ya bədbə doa etmək istədikdə qunut rükudan sonra edərdi. Emmel qunutu fil fajri abadan fe bid'atun. Daimi olaraq süh namazında qunut duası etmək bidətdir. Kəma sərhəh bidalik ashabu Rasulillahi sallallahu aleyhi ve sellem an Abi Malikin eşcəyye سعد بن طارق قال قلت لأبي يا أبت إنك قد صليت خلف رسول الله صلى الله عليه وسلم وأبي بكر وعمر وعثمان وعلي ها هنا بالكوفة نحو من خمسين سنة فكانوا يقنطون في الفجر فقال أي بني محدث Deməli daimi olaraq süb namazında qunut duası etmək bidəətdir. Bunu Peyğəmbərin sallallahu əleyhi və səlləmin səhabələri açıq-aşkar şəkildə demişlər. Əbu Məlik Əl-Əşqəi Sədi ibn Tāriq deyir ki, mən atama dedim: "Ey atam, sən Peyğəmbərin, Əbu Bəkrin, Ömərin, Osmanın və 5 ildir ki, Əmə beş yildir ki, burada Qufədə Əlinin arxasında namaz qılmısan. Məgər onlar sübh namazında qunut duası edərdilərmi? O dedi: "Ey oğlum, bu əməl dinə əlavə olunmuş bidətdir." Və <coughs> minəl muhal an-Rasulullah sallallahu alayhi və sallam kaan fi kulli gadaatin ba'da i'tidalihi min ar-ruku'i yaqul: "Allahümme hdinī fiman hadayt wa tawallan fiman tawallayt." ويرفع بذلك صوته ويؤمن عليه أصحابه دائما إلى أن فارق الدنيا ثم لا يكون ذلك معلوما عند الأمة بل يضيعه أكثر أمتي وجمهور أصحابه بل كلهم حتى يقول من يقول منهم إنه محدث كما قال طارق الأشجعي. Heç vaxt ola bilməz ki, Peyğəmbər sallallahu alayhi və sallam hər səhər süb namazında rükudan qalxanda Allahumma hdini fi man hadayt wa afini fi man afayt wa tawallani fi man tawallayt sözlərini deyib uca səslə qunut duası etsin və səhabələri də buna amin deməklə səs versinlər. Peyğəmbər sallallahu alayhi və sallam vəfat edənə qədər bunu etsin, sonra isə İslam ümməti bundan bir xəbər olsun. Əksinə ümmətin çox hissəsi, əksər sahabelər onlardan heç kəs belə etmirdi və bu əməlin bidət olduğunu deyirdilər. Necə ki, Sadi ibn Talif an-Əş-Şa'i bunu demişdir. Bundan sonra gəldi Qiyamul-Leyl. Gece namazı. Qiyamul-Leyl sünnətun müstəhəbbətun və huwa min əhammi xəsaisil-muttaqin. يجنا مازنا المستهدل بونامز أنام خصوصية للنادر قال الله تعالى إن المتقين في جنات وعيون آخذين ما آتاهم ربهم إنهم كانوا قبل ذلك محسنين كانوا قليلا من الليل ما يهجعون وبالأسحار هم يستغفرون وفي أموالهم حق للسائل والمحروم Zariyya surəsi 15 19-cü ayələr. E, belə ki, uca Allah buyurur: "Həqiqətən müttəqinlər cənnətlərdə və keşmələr başında olacaqlar. Rəbbinin onlara verdiyi, verdiyini alacaqlar. Çünki onlar bundan əvvəl yaxşı əməllər etmişdilər. Onlar gecələr ibadətlə məşgul olub az yatırdılar. Səhərlər isə, yəni Süh namazından əvvəl isə bağışlanmalarını diləyirdilər." وعن أبي مالك الأشعري عن النبي صلى الله عليه وسلم قال إن في الجنة غرفا يرى ظاهرها من باطنها، وباطنها من ظاهرها أعد الله تعالى لمن أطعم الطعام وألان الكلام، وأدام الصيام وصلى بالليل والناس نيام Abu Malik al-Ashjar (radiyallahu anhu) Peyğəmbərin (sallallahu alayhi ve sellem) belə dediyini rivayet edir: "Cənnətdə elə otaqlar vardır ki, onların içindən kölə, çölü, kölündən isə iki görsənir. Oca Allah onları kasıblara yemək yedizdirənlər, xoş sözlər danışanlar, orucu daim tutanlar, gecə insanlar yatanda namaz qılanlar üçün hazırlamışdır." Və təakküd istihbabı fi Ramazan. Bu növ namazın Ramazan ayında qılınması təəkküdlə qeyd olunan sünnədir. Müstəhəbliyi مؤكد مؤكد سنة رمضان عن أبي هريرة قال كان رسول الله صلى الله عليه وسلم يرغب في قيام رمضان من غير أن يأمر فيه بعزيمة فيقول من قام رمضان إيمانا واحتسابا غفر له ما تقدم من ذنبه Abu Hurere radiusullah deyir ki, Peyğəmbər sallallahu alayhi ve sellem Ramazan ayında insanları gecə namazlarını qılmağa təşviq edərdi. Bunu insanlara əmr etməz, onları təşviq edər və deyərdi ki, kim Ramazan ayını iman və səbabını Allahdan diləyərək namaz qılmaqla keçirərsə, onun keçmiş günahları bağışlanar. Adad urakatihin Gecə namazının rükaətlərinin sayı. أقله ركعة وأكثره إحدى عشرة لما مر من قول أعشة ما كان رسول الله صلى الله عليه وسلم يزيد في رمضان ولا في غيره على إحدى عشرة ركعة. بنمازن نماذج ركعات إن أساسي بركعة، شكو أن Buna Aişənin ötən hədisi sübutdur. Hədisdə deyilirdi: Peyğəmbər sallallahu alayhi və sallam Ramazanında nə də başqa vaxtlarda 11 rükətdən çox qılmazdı. Mashruiyyyatul cemaatə fi qiyam Ramazan. Ramazan ayında gecə namazlarının cemaat şəklində qılınması şəriətə uyğundur. Ana Aişə <məşətə> rəziyallahu anha, "Ən-Nərsulullah sallallahu alayhi və sallam salla zata leylatin fil məscidi." فصلى بصلاته ناس، ثم صلى من القابلة فكثر الناس، ثم اجتمعوا من الليلة الثالثة أو الرابعة، فلم يخرج إليهم رسول الله صلى الله عليه وسلم فلما أصبح قال قد رأيت الذي صنعتم ولا يم ولم يمنعني من الخروج إليكم إلا أني خشيت أن تفرض عليكم وذلك في رمضان، Əşərədillahu anhu deyir ki Bir gün Peyğəmbər sallallahu alayhi və sallam məsciddə namaz qıldı və cemaət də onun namazına tabe olub arxasında namaz qıldılar. Səhər sügün yenidən daha çox insana namaz qıldırdı. Sonra 3-cü və ya 4-cü gün cemaət yenə də namaz qılmaq üçün toplaşdılar, amma Peyğəmbər sallallahu alayhi və sallam onlara namaz qaldırmaq üçün çölə çıxmadı. Səhər axıranında dedi: "Mən sizin dünən etdiklərinizdən xəbərdar edim. Mənim namaz qıldırmaq üçün oraya gəlməmə səbəb bu namazın sizə fərz olunmasından ehtiyat etməyim idi." Bu hadisə, bu hadisə Ramazanda baş vermişdir. Və Əbdurrahman ibn Ədi, Əbdurrahman ibn Əbdülqari, "O, dedi: 'Mən Ömər ilə çıxdım." بن الخطاب ليلة في رمضان إلى المسجد فإذا الناس أوزاع متفرقون يصلي الرجل لنفسه ويصلي الرجل فيصلي بصلاته الرهط فقال عمر إني أرى لو جمعت هؤلاء على قارئ واحد لكان أمثل ثم عزم فجمعهم على أبي بن كعب ثم خرجت معه ليلة أخرى والناس يصلون بصلاة قاريهم قال عمر نعمة البدعة هذه والتي ينامون عنها أفضل من التي يقومون يريد آخر الليل وكان الناس يقومون أوله. عبد الرحمن ابن القاري رمضان أين برج جاسي عمر بن الخطاب Radiyallahu ilə birlikdə məscidə gəldim. İnsanlar məsciddə dəstə-dəstə idilər. -dəstə bəziləri tək namaz qılırdı, bəziləri isə biri imam dayanıb, digərləri də arxasında 5-10 nəfər olmaqla namaz qılırdılar. Bunu görən Ömər rəziyallahu anu dedi: "Mən elə düşünürəm ki, əgər insanları bir qarinin ətrafında birləşdirsəm, daha yaxşı olar." Sonra bu işdə daha təkilli davranıb insanları Übey ibn Keəbin Radiyallahu anhu-nun ətrafında birləşdirdi. Sonra başqa gün yenə onunla məscidə gəldim və artıq insanlar qarilərin arxasında bir nəfər kimi dayanmışdılar. Bunu görən Ömər Radiyallahu dedi: "Bu nə gözəl yenilikdir. İnsanların gecənin əvvəlində yatı, cemaatla qılmadıkları namaz gecənin sonunda yalnız qıldıkları namazdan daha xeyirlidir." İnsanlar da bu namazı gecənin əvvəlində qılırdılar. İstihbab-u salatır racul bi ahli fi qeyr ramazan. Ramazandan başqa digər vaxtlarda insan öz ailəsinə gecə namazı qıldıra bilər. An Abi Said'in qala qala Rasulullah sallallahu alayhi salla ve sellem ida ayqada al-rajul ahlehu min al-layl fa sallaya aw salla rak'atayn jami'an kutiba min al-dakerin Allah katiran wal-dakerat Abu Sa'ad radhiyallahu anhu peygamberin sallallahu alayhi ve sellemin belə dediyini rivayet edir əgər kişi öz ailəsini gecə namaz qılmaq üçün o yardar və birlikdə namaz qılarlarsa Yağdı 2 rekat namaz kılarlarsa Allah yanında Allahu çok zikreden kişi ve kadınlar sırasına yazılırlar. Qada və qiyamü'l-lail. Qiyamü'l-lail namazını qaza etmək. Ana Aişə də qalat: "Kaan Rasulullah sallallahu alayhi ve sellem, ida fatatuhu ssalatu minə'l-lail min vec'in aw gayrihi salla minə'n-nahar 12 rük'ə" أشار عليه الله تعالى أن يقول كي صلى الله عليه وسلم خست عليك ويهنسه سبا بلا gece namazını kıla bilmedikde gündüz vakti وعن عمر بن الخطاب قال قال رسول الله صلى الله عليه وسلم من نام عن حزبه من الليل او عن شيء منه فقرأه ما بين صلاه الفجر وصلاه الظهر كتب له كانما قرأه من الليل Umar ibn Hattab radiyallahu anhu Peyğəmbərin sallallahu alayhi ve sellem belə dediyini rivayet edir. Kim yatıb gecə namaz qılmaq payını və ya onun bir hissəsini yerinə yetirə bilməsə və onu süb namazı ilə zövər namazı arasında oxuyarsa, gecə oxumuş kimi sayılır. Kerahatü tarki qiyamil leyl limen i'tadahu. Gecə namazına qılmağa adət edib sonradan onu tərk etmək məkruddur. beğenilmeyen haldir. Adet ettikten sonra gece namazını terk etmeyin mekruh olması. An <laughs> Abdullah ibn Amr ibn Mas قال قال لي رسول الله صلى الله عليه وسلم يا عبد الله لا تكن مثل فلان كان يقوم الليل فترك قيام الليل Abdullah ibn Amr ibn As Ə rəviyələr deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam mənə belə demişdir: "Ey Abdullah, filan kəs kimi olma. O gecə namazlarını qılardı, amma sonra tərk etdi." Sonra gəlir salatud-duha, salatul-əvvabin. Duha namazı, əvvabinlərin, yəni tövbə edənlərin namazı. Meşruiyyətuh, yəni bunun şəriətdən təsdiqi gəlməsi, buyurulması. An Ebu Hurayra qala awsani khalili sallallahu alayhi ve sellem bi thalathin bi siyami thalathati ayamin fi kulli shahrin wa rak'atiyid duha wa an utra qabla an anam. Ebu Hurayra rəziyallahu anh deyir ki, xəlilim, yəni dostum sallallahu alayhi ve sellem mənə 3 şeyi tövsiyə etmişdir. Hər ayın 3 gününü oruç tutmaq, 2 rükat duha namazını qılmaq və ya və ve yatmadan öncə vitr namazını qılmaq. Fadluha دوها فزيلته عن أبي ذر قال قال رسول الله صلى الله عليه وسلم يصبح على كل سلام من أحدكم صدقة فكل تسبيحة صدقة وكل تحميدة صدقة وكل تهليلة صدقة وكل تكبيرة صدقة وأمر بالمعروف صدقة ونهي عن المنكر صدقة ويجزئ من ذلك ركعتان يركعهما من الضحى أبو ذر رضي الله عنه في غنبان صلى الله عليه وسلم بلدي ديني روايته Hər bir oynağınıza gündəlik sədaqə düşür. Hər bir təsbih, subhanallah, təhmid, elhamdülillah, təhlil, la ilaha illallah, təkbir, Allahu ekber demək sədaqətdir. Yaxşı işləri əmr etmək, pis işlərdən çəkindirmək sədaqətdir. Amma duha vaqtı 2 rəkat namaz qılmaq bütün bunları əvəz edir. Adadu rak'atiha aqalluha ithtani lima sabqa min al-ahadith va aktharuha thaman. Duha namazının rükatlərinin sayı Ötən hədislərə əsasən bu namazın rükaətlərinin ən az sayı 2-dir, çoxu isə 8-dir. Ummu Haninin anə Nebiyə sallallahu alayhi və sallamə yevmə fətḥi Məkkə iğtəsələ fi bəytə fəsəllə səman rəkəətən. Ummu Hanin rəziyallahu anha deyir ki, peyğəmbər sallallahu alayhi və sallam Məkkənin fətih günündə evində kimdin və 8 rükaət namaz qıldı. أفضل أوقاتها، أن يخش وقت. عن زيد بن أرقم قال: خرج النبي صلى الله عليه وسلم على أهل قباء وهم يصلون الضحى، فقال: صلاة الأوابين إذا رمضت الفصال من الضحى. Zeyd ibn Arqam radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu alayhi ve sellem Kuba cemaətinin yanına gələndə onlar duha namazını qılırdılar. Bu zaman Peyğəmbər sallallahu alayhi ve sellem dedi: "Əvvabinlərin, tövbə edənlərin namazı duha, zamanı dəvrə balasının isinişən, günəş şüalarının bədənini qızışdırdığı vaxtdır." Ayaq ot günəş şüaları ə qumu isidir və onun səbəbi ilə ə, dəvə balasının ayaqları isinir. Ə sonra buyurur ki əssalat uqeybat duhur sünnətul vudu. Dəstəmazdan sonra qılınan namaz عن أبي هريرة أن النبي صلى الله عليه وسلم قال لبلال عند صلاة الصبح يا بلال أخبرني بأرجع عمل عملته في الإسلام فإني سمعت دفن عليك بين يدي في الجنة قال ما عملت عملا أرجع عندي أني لم أتطهر طهورا في ساعة من ليل أو نهار إلا صليت بذلك الطهور ما كتب لي أن أصلي Əbu Reyyadə Allahın deyir ki, bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm sübh namazından öncə Bilalə dedi: "Ey Bilal, İslamda könüllü etdiyin ən gözəl əməl haqqında mənə xəbər ver. Yəni ən çox ümid bəslədiyin, arca ümid bəslədiyin əməl haqqında ə, xəbər ver, çünki mən sənin ayaq qablarının tıqqıltısını cənnətdə öz qarşımda eşitmişəm." Bilal dedi: "Mənim ümid bəslədiyim Mənə görə ümid bəslədiyim əməl budur ki, mən istər gecə, istərsə də gündüz vaxtı hər dəfə dəstanmaz alanda mənim təlimi, taleyimə yazılan sayda 2 rükat namaz qılaram. والنصر نجعل عليه استخارة نماذج، صلاة الاستخارة. يستحب لكل من همّ بأمر أن يستخير الله تعالى فيه كما جاء في هذا الحديث عن جابر قال: كان النبي صلى الله عليه وسلم يعلمنا الاستخارة في الأمور كلها كالسورة من القرآن. بر إشكر من نيت الله استخارة Ən yəni, xeyir bərəkət istəməsi, necə ki bu hədisdə deyilir. Cəbir radiyallahu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bizə Qurandan bir surə öyrətdiyi kimi hər işdə istixara etməyi öyrədir və deyirdi. İdə həm əhədukun bil əmr fəyərka raqəətə minə ghayrəl fəridə thumma yəqul. Sizdən biriniz bir iş görməmişdən qabaq 2 rükat qeyri fərz, yəni fərzdən əlavə 2 rükat namaz qılsın və sonra desin. Allahumma inni astahiluka bi ilmik. Allahım, ilminin xeyrini və sənin qudratına güvənərək güc istəyirəm. Vasteqdiruka bi qudratika və es'aluka min fadlikal azim. Səndən xeyir dua diləyirəm. Ve es'aluka min fadlik senin böyük lütfündən səndən istəyirəm. Fe innaka taqdiru vel aqdir. Sən qadir, mən isə qadir deyiləm. وتعلم ولا أعلم. سن بلانسان من السبيل وأنت علام الغيوب. سَنْكَيْبِ ببلانسان. اللهم إن كنت تعلم أن هذا الأمر خير لي في ديني ومعاشي وعاقبة أمري أو قال في عاجلي əmri və ağjini fəqduruhu li Allahum bu iş mənim üçün dinimdə yaşayışımda və işimin sonunda xeyırdısə onu mənim üçün müəyyən et asanlaşdır və bərəkətli et dīni, və in kuntə ta'lam an hədəl əmr şərri li fi dinī və ma'āşī və 'āqibə əmrī او قال في عاجل امر واجل فاصرفه عني واصرفني عنه واقدر لي الخير حيث كان ثم رضني به ويسمي حاجته Bu iş benim için dinimde, yaşayışımda ve işimin sonunda ziyandırsa onu benden uzaklaştır ve benim için harada olursa olsun hayrı hayra yaklaştır sonra beni ondan razısal Bu duadan sonra səbəbi ilə istixara etdiyin ehtiyacı söylə. Bundan sonra gəlir salatül kusuf. Kusuf yəni günəş və ya ay tutulması namazı. İdə xasefe l-qamaru və kusifatish-şemsu ustuhibba an yunada salatü camiə. Günəş və ay tutulanda cemaat namazına gəlin deyib car çəkmək müstəhəbdir. Ənə Abdullah ibn Amrın qələ lamma kusifatish-şemsu alə ahdi rasulillahi sallallahu alayhi və sallam nudiya innas salata camiə. Abdullah ibn Amr rədiyallahu an deyir ki, peyğəmbərin sallallahu alayhi və sallam vaxtında günəş tutulanda cemaat namazı deyib car çəkdilər. As-salatu camiə dedilər. فإذا اجتمع الناس في المسجد صلى بهم الإمام ركعتين على نحو ما جاء في هذا الحديث جمّعت مسجدته بلاش تصورى إمام أنظرة أشار كحديث دي مادر عن عائشة قالت خسفت الشمس في حياة النبي صلى الله عليه وسلم، فخرج إلى المسجد فصف الناس وراءه فكبر فاقترع رسول الله صلى الله عليه وسلم قراءه طويله ثم كبر فركع ركوعا طويلا ثم قال سمع الله لمن حمده فقام ولم يسجد وقرا قراءه طويله هي ادنى من القراءه الاولى ثم كبر وركع ركوعا طويلا وهو ادنى من الركوع الاول ثم قال سمع الله لمن حمده ربنا ولك الحمد Əişə rədiyəllahu anha deyir ki, Peyğəmbər sallallahu alayhi ve sallamın sağlığında günəş tutuldu. O məscidə getdi və cemaat onun arxasında cərgə-cərgə düzüldünlər. O təkbir edib, uzun uzadı Quran oxudu. Sonra təkbir edib, uzun uzadı, rükü etdi və sonra semiallahu limin hamdide deyib rüküdan qalxdı, amma səcdəyə getmədi. Sonra yenə uzun uzadı Quran oxudu, amma bu 1-ci oxuduğundan az oldu. Sonra təkbir edib uzun uzadı bir rüku etdi amma bu rüku əvvəlkindən az oldu. Sonra səmiəllahu limen hamida rabbana vələkel hamd tib rükudan qalxdı. Və sonra səcdə etdi. Thumma sajada. Thumma qala fi ar-rak'ati al-akhirati mithla zalika fa stakmala arba raka'atin fi arba sajdatin wa injalat ash-shamsu qabla an yansarifa. Sonra ikinci rükətdə də eynisini etdi. Beləliklə o 4 rükəti 4 səcdə ilə tamamladı. Peyğəmbər sallallahu əleyhi və səlləm namazını bitirmədən öncə günəşdə görsəndi. Yəni namaz 2 rükətdən ibarətdir. Hər rükətdə isə 2 rüku. 2 rükü olduğu üçün 2 rükətli namazda 4 rükü olur. 4 rükü الخطبة بعد الصلاة. كسوفنا مازلنا صنرا خطبة برمي. يسن للإمام إذا سلم من الصلاة أن يخطب الناس فيعظهم ويذكرهم ويحثهم على العمل الصالح. عن عائشة أن رسول الله صلى الله عليه وسلم صلى يوم أخسفت الشمس ثم ذكر صفة الصلاة قالت ثم سلم وقد تجلت الشمس فخطب الناس فقال Və küsuf-uş-şems və-l-qəmər innəhumə ayətan min ayətil-lahi la yəxsifān li-məuti ahadin və la li-hayāti fa idə raəytuməhumə fa fəzəəlu iləṣ-ṣaləti <coughs> Salam verib namazı bitirdikdən sonra imamın cəmāta vəz etməsi müstəhəbdir. Vəz xatırlatma, ibrət alma və yaxşı əməllərə təşviq mövzusunda olmalıdır. Aişə rədiyəllahu anə deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam günəş tutulan gün namaz qıldı. O peyğəmbərin sallallahu alayhi və sallam bu zaman necə namaz qılmasını vəsf edir və sonra deyir: Salam verib namazı bitirdi və artıq günəş çıxmışdı. Sonra insanlara vəzifətdir günəş və ay tutulmasının Allahın bir əmri olduğunu, bunların kiminsə dünyaya gəlməsi və ya ölməsi ilə əlaqədar olmadığını qeyd etdi. Belə halda namazda sarılmağı tövsiyə etdi. və an <Sessizlik> əsma qalat laqad əmərə nabi sallallahu alayhi və sallam bil itaqati fi kusufi şemsi əsma rədiyallahu anha deyir ki peyğəmbər sallallahu alayhi və sallam günəş tutulan zaman kölələri azad etməyi əmr etmişdir. وعن ابي موسى قال خسفت الشمس فقام النبي صلى الله عليه وسلم فزعا يخشى ان تكون الساعه فاتى المسجد فصلى باطول قيام وركوع وسجود رايته قط يفعله وقال هذه الايات التي يرسل الله لا تكون لموت احد ولا لحياته ولكن يخوف الله بها عباده فاذا رايتم شيئا من ذلك فافزعوا الى ذكره ودعائه واستغفارهم ابو موسى رضي الله عنه ki bir güneş bunu Peyğəmbər sallallahu əleyhi və səlləm vahimə içərisinə qalxdı və qiyamətin başlamasından qorxdu. Sonra məscidə gəlib ən uzun qiyam, rükü və səcdə ilə namaz qıldı. Halbuki mən heç vaxt onun belə uzun namaz qıldığını görməmişdim. Namazdan sonra isə dedi: "Allahım, Allahın gönderdiği bu alametler kiminse dünyaya gelmesine veya ölmesine göre baş vermir. Sadece olarak Allah bununla bəndələrini qorxudur. Əgər siz belə bir hallarla rastlaşsanız, o zaman Allahı zikr etməyə, ona dua edib bağışlanma diləməyə tələsin. Vadhahir qouli sallallahu aleyhi ve sellem fefza'u الى الوجوب فتكون صلاه الكسوف فرض فرض كفايه كما قال ابو عوانه في الصحيح بيان وجوب صلاه الكسوف ثم ساق بعض الاحاديث الصحيحه في الامر بها وهو ظاهر صنيع ابن خزيمه في الصحيح فانه قال فيه باب الامر بالصلاه عند كسوف الشمس والقمر وذكر ايضا بعض الاحاديث في الامر بها Peyğəmbər sallallahu əleyhi və səlləm tələsin və s. ilə bu kimi əmr formasında işlətdiyi sözləri həmin əməlin vacib olmasına dəlalət edir. Beləliklə kusuf namazının hökmü farzül kifayətdir. Əbu Avana səhih əsərində deyir: "Kusuf namazının vacib olmasının bəyanı haqqında fəsil." Sonra kusuf namazını əmr edən hədislərin bəzilərini qeyd edir. Onu bu üslubu ə isə İbn Xuzeymənin sahi əsərindəki üslumuna bənzəyir. Belə ki, o səh kitabında deyir: Günəş və ya ay tutulması zamanı namaz qılmağın əmr olunması haqqında fəsil. Sonra o bu fəslə qusuf namazını əmr edən bir neçə hədis qeyd edir. قال الحافظ في الفتح فالجمهور على أنها سنة مؤكدة وصرح أبو عوان في صعيب وجوبها ولم أره لغيره إلا ما حكي عن مالك أنه أجراها مجرى الجمعة ونقل الزين بن المنير عن أبي حنيفة أنه أوجبها وكذا نقل بعض مصنف الحنفية أنها واجبة حافظ ابن حجر الأسقلاني الفتح أسرنده deyr cumhur yani aksər alimlərin rəyinə əsasən kusuf namazı təəkkidlə buyurulmuş sünnədir. Abu Avan isə Seyyə əsərində bu namazın vacib olmasını açıq-aşkar demişdir. Mən ondan başqa heç kəsin belə dediyini bilmirəm. Yalnız İmam Malik kusuf namazına cümə namazı kimi dəyər vermişdir. Əz-Zeyn İbn el-Munir Abu Hanife'nin bu namazı vacib görməsini nəql edir. Həmçinin Hənəfi məzhebinin bəzi məellifləri də bu namazın vacib olmasını nəql etmişlər. Bundan sonra gəlir salatul istisqa. İstisqa yağış diləmək namazı. اذا انقطع المطر واجدبت البلاد واستحب الخروج الى المصلى للاستسقاء فيصلي بهم الامام ركعتين ويكثر من الدعاء والاستغفار ويحول رداءه فيجعل اليمين على الشمال ايار ياغيش كესلسه و اطراف مهد قراغлык keçirsə ياغيش намаز قılmaq üçün namazgaha toplaşmaq müstəhəbdir imam cemaati 2 rüka namaz qıldır və namazda çoxlu dua edir Allahdan bağışlanma diləyir أينينن پلترنه ترس شورره ساغنه سوى جينر أباد بن تميم أميسي عبد الله بن زيد رواية إدب ديير عن أباد بن تميم أمي عبد الله بن زيد قال خرج النبي صلى الله عليه وسلم إلى المصلى يستسقي واستقبل القبلة فصلى ركعتين وقال برداءه قال سفيان فأخبرني المسعودي عن أبي بكر قال جعل اليمين على الشمال Peygamber sallallahu alayhi ve sellem yağış diləmək üçün namazgəhə çıxdı. Qibləyə tərəf yönəlib 2 rükət namaz qıldı və paltarını tərs çevirdi. Sufyan deyir ki, Məsudi Əbu Bəkrin belə dediyini deyirdi. Peygamber sallallahu alayhi ve sellem paltarının sağını sola etmişdi. Wa inhu qala ra'aytu nabiye sallallahu alayhi ve sellem lamma kharaja yastesqi qala fa hawwala ilə nəsin zəhrəhu vəstəqbalə qiblətin yədu thumma həvvələ ridahu thumma səllə lənə rəkatəyn cəhəra fihəmə bilqirəə Həmin rivayət ki digər rivayətdə isə belə demişdir Mən peyğəmbəri sallallahu əleyhi və səlləm yağış diləyərkən görmüşəm o arxasını cəmata üzünü isə qibləyə tərəf çevirib dua etdi sonra paltarını tərs çevirib Ə, bizə 2 rükət namaz qıldırdı və qiraətini səslə etdi. Ə, bundan sonra gəlir ə, tilavət səcdəsi. Hərlik Əl bundakı kifayətlənir. Allah təala eşitdi, yaxşınad təbə onunlardan üçün. Və sallallahu alə nəbinə Muhamməd və alə alihi və səhbi və sallam.